Hamıya salam. Bugünkü videomuzda Konstitusiya Məhkəməsinin 5 avqust 2009-cu il tarixli plenum qərarını sizinlə müzakirə edəcəyik. Bu videoda Konstitusiya Məhkəməsi Cinayət Prosessual Məcəlləsinin 449-cu maddəsinin 2.3-cü bəndini müzakirəsi ondan xahiş olunub. Belə ki, 2008-ci ildə Mədətov barəsində istintaq aparılıb və istintaq nəticəsində Mədətov məhkəmə nəzarət qaydasında Nəsimi rayon məhkəməsinə şikayət etmişdi. Belə ki, onun şikayəti müstəntiqin hərəkətləri ilə bağlı idi. Müstəntiq Mədətovun barəsində cinayət işi qaldırmış, cinayət işini açmış, lakin Mədətovu şahid qismində dəfələrlə istinaq müddətinə dindirmişdi. Mədətovun şikayəti isə məhkəməyə bununla bağlı olmuşdu ki, Mədətova qarşı Cinayət Məcəlləsinin 2 maddəsini ittiham elan olunmuşdu. Özgə əmlakın qəsdən məhv etmə və qanun qüvvəyə minmiş məhkəmənin hökmünü və ya digər qərarını yerinə yetirməmə maddəsi ilə ona ittihamlar irəli sürülmüşdür və Mədətovun şikayəti bununla bağlı idi ki, onun barəsində əsas yerə cinayət işi qaldırılmış və bu cinayət işi xitam verilməməklə uzadılmışdır və Mədətovun hüquqları pozulmuşdur. Həmçinin Mədətov Nəsimi rayon məhkəməsində şikayətini əsaslandıran zaman burada müstəntiq də iştirak etmişdi və müstəntiq öz mövqeyini belə əsaslandırmışdı ki, Mədətov cinayət təqibi üzrə şahid qismində dindirilib və şahid qismində istinaqa cəlb olunub və bu səbəblə onun məhkəmə nəzarəti qaydasında müstəntiqin hərəkət və qəbul etdiyi prosessual qərarlardan şikayət vermək səlahiyyəti yoxdur və müstəntiqin bu fikri ilə ibtidai araşdırmaya prosessual rəhbərlik həyata keçirən prokuror da razılaşıb. Nəsimi rayon məhkəməsində isə işə baxılarkən məhkəmə tərkibi, yəni hakim burada Cinayət Prosessual Məcəlləsinin maddələrinin əsasda 449.2.3-cü maddələrin izahının ehtiyac duyduğu üçün Konstitusiya Məhkəməsinə müraciət edərək bildirmişdir. Konstitusiya Məhkəməsi də öz növbəsində daxil olmuş müraciətə baxmış və müvafiq qeyd edəcəyimiz məqamları Konstitusiya Məhkəməsinin plenumda bildirmişdir və bugün biz həmin plenumu sizinlə öyrənməyə çalışırıq. Belə ki, Konstitusiya Məhkəməsinin plenumu hesab edir ki, şikayət vermə hüququ cinayət mühakimə icraatının bütün mərhələlərində mövcuddur və həyata keçirilir. Şikayət vermə hüququ şəxsiyyətin hüquqi statusunu təşkil edən hüquq və vəzifələrin ayrılmaz hissəsi hesab olunur və şikayət öz-özlüyündə rəsmi xarakter daşıyır və dövlət orqanlarına, onun vəzifəli şəxslərinə ünvanlanmış müraciətin bir növüdür. Şikayət vermə həm hüquqi müstəvidə araşdırıla bilən bir məsələdir, həm də onun siyasi, sosial və digər aspektləri də mövcuddur. Məhkəmə nəzarəti ilə bağlı isə Konstitusiya Məhkəməsinin plenumu qeyd edir ki, məhkəmə nəzarətinin əsas 2 vəzifəsi mövcuddur. Bunlardan biri cinayət təqibini həyata keçirən orqanların və vəzifəli şəxslərin yerinə yetirdiyi hərəkətlərin və qəbul etdiyi prosessual qərarların qanuniliyini təmin edir, bu qanuniliyini yoxlayır. Həmçinin proses iştirakçılarının hüquq və azadlıqlarının qorunması, hüquqların pozulmasına son qoyulması və pozulmuş hüquqların bərpasını yerinə yetirir və məhkəmə fəaliyyətinin bu növü də bu vəzifələrin 2 əsas vəzifənin icrasına yönəlir. Məhkəmə nəzarəti bu hissədə müstəqil məhkəmə icraatı hesab olunur. Çünki məhkəmələrin ədalət mühakiməsinə yanaşı məhkəmə nəzarətini həyata keçirmək səlahiyyətləri mövcuddur və bu birinci instansiya məhkəmələrinin müstəsna səlahiyyəti hesab olunur. Prosessual hərəkətlərdən və prosessual qərarlardan şikayət vermək hüququna malik olan şəxslər Cinayət Prosessual Məcəlləsinin 449.2 maddəsində qeyd olunub və bu maddədə təqsirləndirilən şəxs, onun müdafiəçisi, zərərçəkmiş şəxs, onun qanun nümayəndəsi, həmçinin qərarın qəbul edilməsi və hərəkətin aparılması nəticəsində hüquq və azadlıqları pozulan digər şəxslər qeyd olunur və Konstitusiya Məhkəməsi burada qeyd edir ki, Mədətov barəsində aparılan cinayət işi üzrə icraat zamanı o şahid qismində cəlb olunsa, ondan ifadələr alınsa da, onun hüquqi vəziyyəti şahid qismində olsa da, faktiki olaraq ona Cinayət Məcəlləsinin 2 maddəsi ilə ittiham elan olunub və ondan dəfələrlə ifadələr alınıb müstəntiq tərəfindən və məhkəmə hesab edir ki, Konstitusiya Məhkəməsinin mövqeyi belədir ki, Mədətov barəsində cinayət təqibinin xitam verilməsi də onun icraat zamanı
şübhəli və təqsirləndirilən şəxs statusuna faktiki olaraq bu statusda olmasının öz-özlüyündə sübut edir və ona görə də Mədətovun məhkəməyə şikayət vermək hüququ müstəntiqin qərarlarından və həyata keçirdiyi hərəkətlərdən şikayət vermək hüququ mövcuddur və Konstitusiya Məhkəməsi sonda Cinayət Prosessual Məcəlləsinin 449.2.3-cü maddəsində qərarın qəbul edilməsi və hərəkətin aparılması nəticəsində hüquq və azadlıqlar pozulan digər şəxslərin müddəasına cinayət prosesinin digər iştirakçılarının aid olduğuna görə şahidin də şikayət vermək hüququnu istisna eləmir. Yəni şahidin də şikayət vermək hüququ burada təsbit olunur və həmçinin digər şəxslər, o cümlədən şahid o halda şikayət verə bilər ki, cinayət təqibinin həyata keçirilən orqanlar öz hərəkətləri nəticəsində digər iştirakçıların hüquq və qanun maraqlarına toxunmuş olsun və bu hüquq və azadlıqlarının zərər yetirilməsinə və ədalət mühakiməsinə müraciətinə çətinləşdirdiyi hallarda şahidlər və digər şəxslər məhkəmə nəzarəti qaydasında şikayət vermək səlahiyyətlərinə, hüquqlarına malikdir və nəticədə Mədətovun Nəsim rayon məhkəməsinə verdiyi şikayətlər əsaslı hesab olunur. Həm şahidlər, həm də digər şəxslər istintaq zamanı həyata keçirilən hərəkətlər nəticəsində onların hər hansı hüquqi mənafeləyi pozularsa, məhdudlaşdırılarsa, məhkəmə nəzarəti qaydasında şikayət vermək hüquqları mövcuddur və Konstitusiya Məhkəməsinin gəldiyi nəticədə məhz bundan ibarətdir. Bugünkü videomuz bu qədər. Hələlik inanırıq ki, sizin üçün faydalı oldu və növbəti videolarda görüşənədək sağ olun.